أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Talvar üzerinde olan ve talvarsız öz gövdesi üzerinde duran bağları, dadları müxtəlif olan xurma və dənli bitkiləri, bir-birinə bənziyən və bənzəməyən zeytunu və narı yaradan odur. Bar verdiyi zaman onların meyvəsindən yeyin, yığım günü zəkatını verin, lakin israf etməyin. Şübhəsiz ki, Allah israf edənləri sevmir. Ey Adəm oğulları, məscidlərə gedərkən gözəl geyimlərinizi geyin. Yeyin, için, lakin israf etməyin. Şübhəsiz ki, Allah israf edənləri sevmir.